cavabını görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, bu günləri kanalımızın axsaqqalı, gözəl, ziyalı əmimiz Habil Zümrxanlının bu günləri ad günüdür. Keçən il ad gününü öz həyətində getdik, qeyd elədik. Bir illərimdə qismət oldu. Nijnovatovskidə bizim bir gözəl, xeyriyyətçi, nə qədər ki evlər tikmişik, bax o evlərimizdə iştirak eləyən Kamil əmimizi sizlərlə tanış eləyəm. Xoş gəlmişsən Kamil əmi. Necəsən, nə var, nə yox, vəziyyətsən. Bu günləri Habil əmimizin ad gününü bax Kamil əmi ilə bir yerdə qeyd eləyəcəyik inşallah. Təbrik eləyirik. Təbrik eləyirik. 100 dənə belə ad günü keçirsən. Amin. Allahdan arzu edirəm, gələn il ad gününü öz evlatlarınla, ailənlə birlikdə keçirdəsən, Habil əmi. Təbrik eləyirəm, Allah sağlam ömür versin. Sağlam ömür. Kamil əmimizdə, dəyərli dostlar, yəni biz neçə illərdir ki, şəhid və qazi evləri və kasıb ailələrə ki, yardımlarımız olubdur. Kamil əmi özü, bax o yardımların hamısında iştirak eləyib. Bizim kanalımızda küllü miqdarda pul göndəribdir, bax bu gördüyünüz Kamil əmimiz. Özü də Füzuli rayonundandır. Buradan da elə fürsətdən istifadə eləyib bütün Füzuli rayonunu salamlayırıq. Bütün Azərbaycanımızı salamlayırıq. Sağ ol, Kamil əmi. Xoş gəlmişsən sən də bizim evimizə. Sağ ol. Təbrik eləyirik, Habil əmi. Bax, büyünlərim, bu tortumuzu da büyünlərim Kamil əmimiz alıb gətirib. Habil əmimizin ad gününü qeyd eləyirik. Kəs, neçə belə ad günlər keçirdəsən? 100 belə ad günlər keçsin. Amin, amin, amin inşallah. Evində keçsin, Allah qapısını açsın. Allah qapısını açsın. Amin. Ballarından bir yer gəlsin, gələn bu vaxtı öz evində ad günü keçsin. Amin inşallah, amin inşallah. Çəkirəm Kamil əmi, çəkirəm. Səngəl var, səngəl var burada. Qoy boş qaba. Mən bu qabır mənə kəsirmədim. Yaşı. Mən bir yaxşı kəsməyəm. Mən baxıra kimi kəsməyəm. Azərdən boş qaç gət var. Təbrik eləyirik, 100 yaşasın, Allah sağlam ömür versin, gün o gün olsun, evində, eşiyində keçsin ad gününü. Sən də çox sağ ol, Kamil əmi, Allah canını sağ eləsin. Kamil əmimizdə, mən haradasa 3-4 aydır buradayım, Kamil əmi məni axtarışa vermişdi, dünən tapıb. Dünənlərim görüşmüşü Kamil əmi ilə, sağ olsun, gözəl axsaqqaldır, gözəl insandır, xeyriyyətçi əmimizdir. Nə qədər ki biz şəhid evləri, qazi evləri tikmişik, bax bu Kamil əmimiz öz pensiyasından o evlərə yardım eləyib həməşə. Allah sənin də canını sağ eləsin, axsaqqal. Allah cibinə bərəkət versin. Həməşə kasıbların yanında olmuşsan, Allah köməyin olsun. Sağ ol. Dərdirməyiz. Habil əmi, tortla çayını içirik. Sağ olsun Kamil əmimiz. Sağ ol abi. Sən sağ ol lan. Sağ ol, sağ ol. Tort alıb gətirib. Büyünlərim Habil əmimizin ad gününü qeyd eləyirik. Habil əmi hər zaman bizim ürəyimizdədir. Hər zaman kasıbların yanındadır. Hər zaman düzün yanındadır. Allah qapısını açsın. Allah canını sağ eləsin. Amin, inşallah. Mənim Kamil əmi, yəni bilirsən də YouTube səhifəmizdə ilk evimiz Tərtər rayonunun Sarızalı kəndində tikilibdi. Şəhid Meytinin adına. Yəni bu işlərində mənim bu xeyriyyətçi adımı atmağımın birinci səbəbkarı Allah qapısını açsın, Habil əmi. Allah qapını açsın. Habil əmi olubdu. Şükürlər olsun Allaha, alın açıq, təmiz ürəklə, təmiz qəlblə. Gözəl insanlarla, xeyriyyətçi
Azərbaycan xalqı ilə şükürlər olsun Allaha. 3 şəhid ailəsini ev tikdik, verdik. 2 qadı ev tikdik. 5 şahı valiyə ev tikildi. Minlərlə insanlara produk, minlərlə insanlara ət paylandı, qurbanlar kəsildi. Yəni, bunların hamısı sizi kimi gözəl, təmiz qəlbli insanların sayəsində olub. Valla, yaxşı qardaşlarımızı, xeyriyyətçi anabacılarımızın Allah hamısının canı sağ eləsin. Bu qürbətdə yaşamağı mən bu 3 ayda gördüm. Həqiqətən mən deyirəm, yəni həməşə deyirəm, ona da ürək lazımdır. Ona da ürək lazımdır ki, bax, burdan ki, bu Azərbaycana yardım eləyən oğullar var. Onların ürəyi şir ürəyidir, valla. Bəli. Onların ürəyi çox geniş, təmiz ürəkləri var ki, ehtiyacı olan insanların yanındadırlar. Allah hər birinin canı sağ eləsin. Ad-bad çəkmirəm. Çünki mən təksiz çox. Birinin adını çəkəndə biri yaddan çıxır, Azrailin yadından çıxsın. Habiləmimizi də, bax, nə qədər ki, bizim ətrafımızda qardaşlarımız var, xeyriyyəçi analarımız var, bacılarımız var. Onların hamısının adından Habiləmi sənə təbrik edirəm. Allah sağ sağlam ömür versin. Dünyada ən gözəl varlıq odur ki, insanın canı sağ olsun. Allahdan sağ can sağlığı arz edirəm. Və Allahdan arz edirəm ki, gələn il ad gününü öz evində keçirdəsən. Öz elində, obanda keçirdəsən. Qohumunla, əqrəbənlə. Allah canını sağ eləsin. Öpürəm səni, bağrıma basıram. Sən həməşə mənim böyüyüm olmuşsan, axsaqqalım olmuşsan. Həməşə də yəni heylə olacaqdır. Səni bir axsaqqal kimi, bir böyük kimi həməşə saymışıq. Yenə də sayacaq. Çünki sən ona layiqsən. Allah sağ deyməsin, Allah canını sağ eləsin, Allah kamil əmmində canını sağ eləsin ki, dünənlərim məni gəldi elə restoranda gördü, yəni ilk dəfə biz dünən görüşdük. Kamil əmmin neçə illərdir mənim kanalımda yardım eləyir, amma ilk olaraq dünən görüşmüşük Kamil əmminə. Kamil əmmin də dünənlərim ilə Habil əmminlə canlı olaraq danışdı, görüntülü. Salamın dediyi, Allah canı sağ eləsin. Elə dünən ad gününün olmağını Kamil əmi ilə birlikdə bildik. Bugün də biz balaca da olsa, babı şirniyyəti, tortumuzu aldıq, Habil əmimizin adına kəsdik. Allah canı sağ eləsin, əmi. Sağ ol. Allah səni bu eldən, obadan əski eləməsin, axsaqqallıqdan əski eləməsin. Sən həməşə qürbətdə yaşamağına bax, ürəyin vətənlə döyünüb. Ürəyi vətənlə döyünən Azərbaycanıma qurban olaram. Allah qorusun, Allah ruzi bərəkətinizi bol eləsin. Abiləmi, bir daha öpürəm səni. Allah sağ deyməsin. Allah taala qapını açsın inşallah. Amin. Gözəl izləyicilərimiz, Abiləmimizə kimin nə ürək sözü varsa kommentariyamızda yaza bilərsiniz. Onun hamısını abiləmimiz oxuyur, şəxsən özü də cavablandırır. Yəni, kimin nə ürək sözü varsa abiləmimizə kommentariyada yazarsınız və WhatsApp nömrəmdə yerləşir. Kimin ürək istəyir abiləmini, abiləmimizə kimin sözü varsa atarsınız mənə, WhatsAppıma səsinizi turlayarım, qulaq asar. Allah canın sağ eləsin. Habiləmimizin simasında bugün kimin ad günüdürsə, təbrik edirik. Çəkilişimizi də yekunlaşdırdıq.